Navimax, sevdikleriniz daim yanınızda. Mütəmadi olaraq baş dövlət yol polisləri tərəfindən tədbirlər həyata keçirilsin, sizlər mənzil başına rahat və təhlükə sala bilərsiniz. Onsuz da bu istiqamətə gedirsiniz. Yerdə yaşayırsınız. Yaxşı, bax burada qabaqda piyada şəkili var orada. Görünür, rahat da piyada şəkilidir. Oradan da düşürsünüz, çəkirsiniz rahat yolu. Və niyə çəkirsiniz bu yolu? Yaxşı, özünüz indi çəkirsiniz. Bax uşaq gərək, siz indi bu dəqiqə bunu eləməməlisiniz ki, bu uşaq görməlidir ki, mənim anam məni hardan çəkirdi. Düzdür yoxsa yox? Sabah siz olmayanda da bu uşaqlar çəkəsidir bu yolu belə. Burada nə yaranasıdır? Təhlükə. Siz gərək bunu eləməməlisiniz. Söz verin ki, eləməyəsiniz. Yəni, xahiş edirəm, təkrarlamayın. Yaxşı. Bəb, biz sizə bu dəfə xəbərdarlıq eləyirik. Amma xahiş edirik, eləməyin bir də. Oldu, sağ olun. Retor, geleceğe seyahat.